Salam, hər vaxtınız xeyir olsun. Dəyərli YouTube izləyicilərimiz, bu gün çəkib həyətimiz Xırdalan şəhərinin tam mərkəzində 2 və 9 nömrəli məktəb, Misir Park Təzə Bazarın yanında yerləşən hündür bir ərazidə 2 otaqlı həyət evini sizə çəkib təqdim edirəm. İsti sistemi kombi, pəncərələr dəmir barmaqlarla bağlıdır. Ümumi sahəsi 52 kvadrat, sənəd bələdiyyə qiymətləndirmə. Buradan keçid edirik, dəyərli izləyicilərimiz, mətbəxinə. Belə bir mətbəx var. Alıb kira vermək üçün və az saylı ailələrin yaşaması üçün çox gözəl bir variantdır. Xüsusən də kirayə üçün çox gözəl alternativ variantdır. Bugünkü gündə rahatlıqla 300 manata, 350 manat civarında kira vermək olar. Dəyərli izləyicilər, 300-350 arasında. Gördüyünüz kimi bu tumbadan bu tərəfə ev yəsindir. Dəyərli izləyicilər, paket kirişadır, isti sistemi kombidir, qazı su işığı daimidir. Sənəd bələdiyyə qiymətləndirməsidir. Yerləşmə ilə superdir. Xırdalan şəhərin tam mərkəzi 2 və 9 nömrəli məktəblərin yanı, Misir Park Təzə Bazarın yanı, həmçinin Humanitar Kollecə və 119 nömrəli marşrut bərzanında yaxın bir məsafədir. Burada oldu sanuzeli, belə bir sanuzel yeri, dəyərli izləyicilərimiz. Kürsülüdür, yerdən kürsüdür, yerləşmə yerdə hündür bir ərazidir. Pəncərələr bir daha nəzərə çatdırım ki, dəmir barmaqlarla bağlıdır. Qiymət nəzərə çatdırım ki, dəyərli izləyicilərimiz, soyuducu, paltar yuyan, kondisioner və qaz peci qalmaqla start qiymət 42 min manat, real alıcı yerində endirim olacaq. Onlar götürülərsə qiymət fərqli olacaq. Məndən bu günlük bu qədər. Sağ olun, dəyərli izləyicilər.